Azərbaycan Tibb Universiteti Epidemiologiya Kafedrasının müdiri Profesör İbadullah Ağayevin səs yazısı ilə bağlı açıqlama yayıb. Məsələ ilə bağlı Azərbaycan Tibb Universitetinin mətbuat xidmətinin rəhbəri Günel Aslanova danışıb. Bugün ölkə mediasında Azərbaycan Tibb Universitetinin Epidemiologiya Kafedrasının müdiri Profesör İbadullah Ağayev barəsində bəzi məlumatlar yayılıb. Karantin rejimi ilə əlaqədar Azərbaycan Tibb Universitetində tədris prosesi dayandırıldığına görə, yaş 65-dən yuxarı olan Profesör İbadullah Ağayev hazır dişə çıxmır. O, bugün iki nəfər qohumu ilə birgə Bakıdan kənarda ailə üzvünün dəfnində iştirak edib. Jurnalist zəng edərkən İbadullah Ağayev məhz dəfin mərasimində olub. Bu durumda bir qədər emosional danışaraq, jurnalistə yalnız axşam cavab verə biləcəyini bildirib. Lakin təəssüf ki, jurnalist İbadullah Ağayevin axşam müsahibə verəcəyi ilə bağlı hissəni yazmadan, yalnız baş epidemioloqun ölkədəki vəziyyətdən xəbərsiz olduğunu yazıb. Qeyd edək ki, İbadullah Ağayev tutduğu vəzifəyə əsasən, İctimai Əsaslarla Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin baş epidemioloqu kimi fəaliyyət göstərir. Digər tərəfdən, xatırlatmaq istəyirəm ki, Azərbaycan Respublikasının qanunvericiliyinə əsasən, respondentin xəbər olmadan onun səsini yazıb paylaşmaq qanun pozuntusudur. Qeyd edim ki, Azərbaycan Tibb Universitetinin rəhbərliyi məsələ ilə bağlı ətraflı araşdırma aparacaq.